26 sentyabr və bu deməkdir ki, iPhone 17-nin Azərbaycanda rəsmi satışa çıxan günüdür. iSpace-dəyik, rəsmi məkanda. Biraz səs gürüdür, üzrlə hesab edin. Amma əsas operativli idi ki, bütün yeni iPhone-ları sizə göstərim. Başlayırıq 4 modeldən. Ən başlanğıc modelindən sadə iPhone 17. Belə purple-dır da bunun rəngin adı da hər halda. Lavanda rəngi. Burasını daha sanki tünd eləyiblər. Burasını açıq, maraqlıdır. Plus arxa matdır. iPhone-un belə klassik əlində tutuşudur. Hiss edirsən ki, bu iPhone-dur. Məhsuldarlıq, qiymət, promotion ekran, yeni prosesor, bütün bunlara baxımdan deyilənə görə çox məsləhətli variantdır. Hələ ki, qısaca deyəm, ancaq görünüşü və ilkin təəssüratlarımı 16-dan fərqlənmir deyib dizayn haqqında xüsusi danışmağa ehtiyac yoxdur. Və burada o maraqlı hadisələr baş verəcək. Çünki bu Air-dir. iPhone tarixində ilk çox nazik bir korpusdur. Unikal bir iPhone-dur, mən deyərdim. Son zamanlar bu da yoxdur, bilirsiniz ki, iPhone-larda bu Titan, biz artıq öyrəşmişik Titana. Burada o həm də belə cilalanmışdı. Yeni bilirsiniz ki, artıq Titandan uzaqlaşırlar, amma bu rəng hər halda sadə rənglərdən biridir. Belə istəyirəm sizə sadəcə ilk təəssüratlarımı deyim. Həqiqətən də deyilən qədər çox nazikdir, amma yüngüldür də belə maksimum yüngül də deyil. Çünki hər halda Titan korpusdur. Ona görə də yəni bir plastik bir yüngüllərdən deyil də. Və üstəlik əgər case taxsaz, düşünmürəm ki, bəzi videolarda eşitdiyim kimi əldən sürüşür, əldən düşür. Yəni o dərəcədə yüngüllüyü yoxdur. Həm də ki, mat deyə yəqin ki, çox sürüşməz əldən, amma hər ehtimala qarşı möhkəm saxlayın. Çünki qiyməti heç də ən ucuz qiymət deyil. Yəni onu biləsiniz ki, Air içi də güclü olduğu üçün bu heç də büdcəli bir model olmayacaq. Bunu deyim. Qiymətləri sonunda deyəcəm sizə. Keçirik Pro modellərinə. Tünd göy. Bəli, qeyri-adidir biraz. Çünki artıq öyrəşmişik ki, Pro modellərdə heç də kənar belə olmur. Bu da bilirsiniz ki, bu ildən etibarən artıq alüminiumdur. Bütöv korpusdur. Kənarlar arxa ilə demək olar ki, bitişikdir. Yəni tam monolit də bu nə deyirlər? Monolit korpusdur. Ona görə də arxası da dəyişib. Bilirsiniz ki, sırf Pro modellərdə bu il belə dəyişiklik var. Bu il 3 rəngi var Prolarda. Ən universal rəngi mən deyərdim budur. Ən hamının xoşuna gələcəyi və o dillərə satanda rahat satasan deyə bax bu. Space Grey-dir, qara idi. Onlar yoxdur bu il. Bu il bax budur. Dərin göydür. Ona görə də düşünürəm ki, əgər kimsə klassikanı xoşlayırsa, belə gözə girmək istəmirsə, belə çox fərqlənmək istəmirsə və bezmək istəmirsə rəngdən, ona bu rəngi ancaq tövsiyə edə bilərəm. Bu il ən yaxşısı budur. Təəssüf ki, qızılını və o goldu yığışdırıblar bu il Prolarda. Belə. Və nəhayət bu ilin ən ekskluziv rəngidir. İlk dəfədir bu rəngdə mən yadıma gəlmir nə vaxtsa iPhone zavoddan belə rəngdə olsun. Pro Max, Proların da belə rəngi var. Pro Max narıncı. Buna deyirlər kosmik narıncı, yəni Space Orange-dir. Ən çox bundan danışırlar. Həm tərifləyirlər, həm tənqid edirlər. Fərqlidir həqiqətən də, çünki kamera blokunu çox yüksək qaldırıblar, qabağa veriblər. Eynəyi də çıxardım, baxın görün belə öz gözümdən. Bilmirəm açığı nə dərəcədə siz 16-dan 15 Prolardan, 16 Prolardan, onlardan keçsəz nə dərəcədə sizə bu rəng sizə xoşunuza gələcək. Çünki bu həqiqətən də bu il çox fərqli rəngdir. Bilməm, bu il yeganə rəngdir ki, mən deyərdim ki, baxanlar 1 kilometrdən o tərəfə görəcəklər ki, sizdə yəni 17-dir. Bunu biləsiniz 100%. Əgər siz bu prinsipdən telefonları alırsınızsa, hər il bu prinsipdən dəyişirsə iPhone ki, mənim əlimdə ən sonuncusu olsun. Bəli, tənqid edirlər ki, bu alüminium keçmiş, artıq keçmişdi, Titan əla idi, amma bildiyiniz kimi, əgər izləmirsinizsə, istini yayınma ilə bağlıdır, ona görə keçiblər. Belə, hər halda bir dənə alsaz fərqlənəcəksiniz, almasınız da bir dənə belə şəkil çəkdirirsiniz və bunun statusu qoyursunuz ki, yəni bundan məndə var artıq, belə deyə bilərəm sizə. Belə, onun başqa rənglərdə dərin göy və gümüşü var, amma dərin göy bax belə olacaq, yəni bunun böyüyü olacaq. Bir də ki, gümüşü də ki, bildiyiniz çox belə sadə, biraz bizi 6S vaxtlarına aparan, biraz sizə keçmiş iPhone-ları xatırladacaq. Qiymətlər, bilirəm ki, onu ən çox video sona kimi ona baxmışsınız ki, qiymətlər, dostlar. 17 başlayır 2340 manatdan. Xatırladım ki, bu il minimal yaddaş 256-dır. Sonuncu iPhone-un ən büdcəlisi demək olarsa buna odur. Air bu ilin ən nazik iPhone-u və ən yüngül bir kameralı, amma unikal, nazik bir iPhone-u. Onun qiyməti 2919-dan başlayır. Yəni heç də büdcəli deyil. Və nəhayət Proların qiymətinə qalanda isə bu bəzi kommentlərdə yazılanlara rəğmən bu heç də 5000 deyil. Bu 3209 manatdan başlayır.
256 və nəhayət ən böyüyünü istəyirsinizsə 3500 manatdan başlayır. Bu ildən ilk dəfədə 2 terabaytlıq versiyada gəldi. Bu da heç vaxt olmayıb. 2 terabaytlıq versiya düzdür, biraz cibinizə təsir edəcək. 5670 manatdır, amma bu topdur da, yəni onu almasaz da olar. O cür yaddaşı sizə ehtiyac yoxdursa, siz onu iCloud-dan da ala bilərsiniz. Prinsipcə məncə 2 terabayt hələ ki nə qədər çox video çəksəz də belə biraz daha çox aşırı xərci mən deyərdim. İstəyinizə bağlıdır və imkanınıza bağlıdır. Siz nə düşünürsünüz bu modellər haqqında? Mütləq şərhlərdə yazın və kanala abunə olmağı unutmayın. Hələlik.